Etin. Əncər surəsi. Mərhəmətli və rəhimli Allahım adıyla. And olsun əncərə və zeytuna. And olsun Sinay dağına. And olsun bu təhlükəsiz şəhərə. Biz insanı ən gözəl surətdə yaratdıq. Sonra isə onu aşağı qatların ən aşağısına qaxacacağıq. İman gətirib xeyirxah işlər görənlər istisna olmaqla onlar üçün tükənməz mükafat hazırlanmışdır. Bundan sonra dini yalanlamağa səni nə məcbur edir? Məğer Allah hakimlərin ən üstünü deyilmi?